Şri Lanka'nın paytaxtı Kolombo'da etirazçılar Prezident Sarayına ələ keçiriblər. Hadisə paytaxtın Canathipati Mavata rayonunda baş verib. Polis aksiya iştirakçılarına göz yaşardıcı qaz sıxıb. Asayiş keşikçiləri ilə etirazçılar arasında toqquşma olub. Azı 33 nəfər yaralanıb. Şri Lanka prezidenti Gotabaya Rajapaksa saraydan qaçaraq xilas olub. Dövlət başçısının olduğu yer məlum deyil. Qeyd edək ki, aprelin əvvəlindən Şri Lankada yaşayış şəraitinin pisləşməsi, yanacaq, ərzaq və zəruri malların çatışmazlığına qarşı kütləvi etirazlar davam edir. COVID-19 pandemiyası səbəbindən ölkəyə xarici turistlərin az gəlməsi, valyuta ehtiyatlarının azalmasına gətirib çıxarıb. Bu şəraitdə Şri Lanka hakimiyyəti resurslara qənaət tətbiq etməyə və idxalı azaltmağa məcbur olub. Nəticədə mart ayında inflyasiya 25% çatıb. Xarici borclanma və iqtisadi böhranla mübarizəyə ölkənin 51 milyard dollara çatan xarici borcu əngəl törədir. Etiraz aksiyalarından sonra Şri Lanka prezidenti baş nazir olan qardaşının və hökumətin istifasını qəbul edib.